Həm gözəl bədənə malik olmaq istəyirsiniz, həm də dadlı yeməklərdən əl çəkmirsiniz. Həm malın yaxşısını almaq istəyirsiniz, həm də xərcinizin çıxmaması istəyirsiniz. Misal çəkmək istəyirsiniz, ancaq çəkmirsiniz, qorxursunuz ki, birdən özünə götürər. Həm fikrinizi tam çatdırmaq istəyirsiniz, həm də qarşı tərəfi incidəcəyinizdən ehtiyat edirsiniz. Niyə bir tərəfiniz "bəli" dedi halda digər tərəfiniz konkret etiraz edir. Niyə tez-tez daxilən parçalanırsınız? Neqativ hisslərinizin kökündə nələr dayanır? Dəyər ziddiyyətləri. Həyatınızın hər anını öz nəzarəti altında saxlayan və davranışlarınıza istiqamət verən dəyərləriniz arasında ziddiyyətlərin niyə meydana çıxmağını bilmək istəyirsinizsə, diqqətiniz məndə olsun. Dəyər ziddiyyətlərini anlamaq üçün dəyərlərin nə olduğunu anlamağınız lazımdır. Dəyərlər mat metodikasında önəmli bu geym malikdir və təlimlərdə dəyərlər üzərində çoxlu maraqlı və faydalı çalışmalar edirik. Dəyərlər həyatda nələr isə vacib və əhəmiyyətli hesab etməyimizlə bağlı güclü və xüsusi inanclarımızdır. Hörmət, sevgi, məsuliyyət, sağlamlıq sizin üçün önəmlidirsə, deməli sizin dəyərlərinizdir. İnkişaf, öyrənmə, romantika və ya dostluq sizin üçün önəmlidirsə, deməli sizin dəyərlərinizdir. Pul, vətənpərvərlik, övlad sizin üçün önəmli olduqlarını görə sizin dəyərlərinizdə. Dəyərləriniz bir-birləri ilə ahəng içərisindədirsə rahatsınız və özünüzü güvəndə hiss edirsiniz. Ancaq onlar bir-birləri ilə ziddiyyət içərisinə girəndə sıxıntı yaranır. Bir problem yaranır, o anda zehniniz işləməyə başlayır. Bu da hardan çıxdı belə? Narahat olursunuz, çünki rahatlığa önəm verirsiniz. Anlayırsınız ki, deməyin xeyri yoxdur, sualı dəyişirsiniz. Mən bunu necə həll edə bilərəm? Mənə bu məsələdə kim kömək edə bilər. Ağlınıza gəlir ki, Elvin bu işi asanlıqla həll edə bilər. Bunu düşünən kimi içinizdə Elvinə zəng eləmə həvəsi yaranır. Çünki asanlığa önəm verirsiniz. Əlinizi telefona atanda içinizdə o an sizi nə isə saxlayır. Bu bir müqavimətdir və şuuraltınız sizin Elvinə zəng eləməyinizi istəmir. Telefon əlinizdə düşünürsünüz. Deyəcək ki, ancaq işi düşəndə zəng eləyir. Özümü niyə ucus tuturam ki? Görünür ki, hörmətli olmaq sizin üçün dəyərlidir və asanlıq dəyəri ilə bu anda ziddiyyət təşkil eləyir. Ancaq vasitə keçmək istəmirsiniz, çünki işinizi həll etmək üçün sizə görə ən yaxşı səsimiz Elvindir. Adamın adama işi düşər də səhərlə onunla ağız açar deyib O anda ancaq işi düşəndə zəng edir, düşüncəsinin sıxıntısını basdırmağa çalışırsınız və Elvinə zəng edəcək enerjini əldə edirsiniz. Ancaq sıxıntı yoxa çıxmır. Sadəcə adam-adama hansı gündə lazımdır düşüncəsi ilə özünüzü rahatlamağa çalışırsınız. Elvinin haqqınızda neqativ düşünəcəyi gözləntisi hələ də içinizdədir və Elvinlə danışıq əsnasında təşkil olursunuz. Onun bu neqativi sizə bir şəkildə bildirdəyini gözləyirsiniz. Zehniniz anlamaq istədiyini anlayar və Elvinin səs tonuna, işlətdiyi sözlərə və danışıq ədasına neqativ çərçivələr taxırsınız. Sizə elə gəlir ki, Elvin sizin ona zəng eləməyinizdən heç də məmnun olmadı. Sıxıntı yaşayırsınız, çünki nüfuzunuz sizin üçün dəyərlidir. Telefonu yerə qoyursunuz, zəng elədiyinizə peşman olursunuz. Bu da özün bir Şey zəng eləyir. Nax yerə zəng elədim deyə özünüzü qınayırsınız. Düşündükcə sıxıntı böyüyür və nə sələmək istəyirsiniz. Zəng elib deyəcəm ki, lazım olmadı, başqacür həll elədim deyə düşünürsünüz. Məsələni həll eləmək üçün başqa seçimlərinizin olduğunu, ondan aslı olmadığını bildirmək istəyirsiniz. Çünki güclü görünmək sizin üçün dəyərdir. Əlinizi telefona atıb elvini təkrar yığmaq istəyirsiniz. Bu dəfə Yenə nəsa sizi saxlayır. Deyəcək ki, adam dolamsan, başqa ubaq başqa söz deydin, indi başqa söz deyirsən deyə deyirsən diye düşüncə içərisinə girirsiniz. Çünki hər dem xəyal və qərarsız biri kimi görünmək istəmirsiniz. Xarakterli olmağa dəyər verirsiniz. Diqqət edirsinizsə, hər anınıza dəyərləriniz nəzarət edirlər və sizdə davranışlar yaradırlar. Bir iş görürsünüz, nəticə sizə tam qane eləyir, həvəslənirsiniz o işdən, daha çox uğur əldə etmək üçün o işi daha çox görmək istəyirsiniz. Bu an içinizdə nə səsi saxlayır? Desəm mən ağın çıxartdım ha, arsıq damaq baş yarar. Çünki gözə batmamaq sizin üçün əhəmilidir və bu an uğur dəyərinizlə ziddiyyət içindədir. Özgüvən əskikliyi bir çox səbəblərdən yaranır. Bu səbəblərdən biri də dəyər də ziddiyyətləridir. Də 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 dəyər də ziddiyyətləri insanın vacib hesab elədiyi amillər arasında meydanə çıxan ən az 2 dəyər və çoxsaylı inancları qarşı-qarşıya qoyan daxili çaxtnaşmadır. Məsələn, ictimai bir mühitdə qarşı tərəfin sizin fikrinizi bəyənmir və yüksək səslə nitrazm bildirir. Siz də öz növbənizdə səs tonunuzu bir qədər yüksəldib cavab verirsiniz. Digər tərəf daha uca səslə və daha kobud tərzdə nitrazına və tələbini israrla təkrarlayır. Bu zaman siz səsinizi daha çox ucaltmağı doğru hesab eləmirsiniz və daha da zəiflədirsiniz. Bəlli bir səs tonu limitindən daha yüngül səslə danışmağı mədəniyətsizlik hesab edirsiniz. Ona görə də siz səs səsənizi onun qədər yüksəyə qaldıra bilmirsiniz və yavaş səslə danışırsınız. Yavaş səslə danışmağın işə yaramadığını əmin olduğunuz üçün bir qədər sonra susursunuz və ünsiyyətdən yayınmağa çalışırsınız. Burada iki dəyəriniz ziddiyyət çərçivəsindədir. Mədəni olmaq və haqqı qorumaq Həm mədəni olmaq lazımdır, adam mədəniyyətsiz olmaz inancına maliksiniz həm də adamcərəy haqqını qorusun inancına. Mədəniyyətli olmaq dəyəri məzəni danışmaqla bağlı müxtəlif incəlikləri əks elətdirir. Səs tonu yavaş olmalıdır, jarqondan istifadə etmək olmaz, səsi uzatmaq mədəniyyətsizlikdir, təmkinlə və yavaş-yavaş danışmalıdırsa, emosiyaları biruzə verməməlidirsa, özündən çıxmaq etik deyil və sər və ilə xır. Mədəni insan olmaq inancçıları güc tətbiq edəmən, əleyhinə de və məsələləri sadəcə təmkinlə danışaraq həll etməyi tələb eləyir. Bu inanclar bəzi düşüncə qəliblərini özündə biruzə verir. Adam adam arasında səvinci qorumalısan deyəcəklər ki, o qamırdı, sənə nə olmuşdu? Deyəcəklər ki, səsin özünə xoş gəlirdi. Bunun sənə yaraşdırmadım, onun tayı ola bilmərəm. Mədəniyyət gözəl şeydir və s. Haqqı qorumaq da dəyərdir və bir çox inancçıları özündə birləşdirir. İnsan gərək haqqını desin. Yəni düz həmişə düzdür. Gərək haqqını tələb eləyəsən, onu səf danışığını ona başa salmaq lazımdır. Ədalət və hər də qaldı. Hər iki dəyər də insan üçün mühümdür, sadəcə eyni dərəcədə deyil. Bəziləri üçün mədəni olmaq daha vacibdir, bəziləri üçün haqqı qorumaq daha vacibdir. Əgər mədəni olmaq haqqı qorumaqdan daha da önəmlidirsə, bu insan bir məqamdan sonra kilid dənəcək və susacaq. Əgər tərsindəsə, insan daha da kobudlaşacaq. Burada ikisi də nədənsə vas keçir. Biri haqqını qorumaqdan, digəri mədəni olmaqdan. Çünki birinci üçün mədəniyyət daha vacibdir və nə olursa olsun özünü mədəniyətsiz göstərmək istəmir. O hər zaman mədəniyyəti ilə parlamağa can atır və mədəniyyəti gündə xoş sözlər eşitmək istəyir. O qədər qabiliyyətlidir ki, danışdırmasan dinməz. Səviyyəsini qoruyan adamdır. Nə olursa olsun mədəniyyətin qoruyur kimi sözlərlə eşitməkdən zövq qalar. Haqqı qorumaq dəyəri güclü olan isə fərqli inanclara məhəllidir. Adam gərək özünü əzdirməsin, sözün desin. İki dəyərdən hansı güclüdüsə, insan ilk əvvəl onun tələblərinə görə davranacaq, digərini arxa plana atacaq. Arxa plana atdığı dəyər isə zədələndiyini bildirmək üçün sıxıntıya çevriləcək. Dəyər ziddiyyətlərlə çoxalması psixoloji problemlərə xəstəliklərə, münaqişələrə, vaxtından əvvəl qocalmağa səbəb olur. Özünüzü asanlıqla dəyişmək, həyatınızı gözəlləşdirmək, uğurlar qazanmaq istəyirsinizsə, dəyərlərinizlə ahəng içində yaşamağlısınız. Dəyərlərlə necə davranacağınızı öyrənmək üçün nad təlimlərindən faydalanıb bilərsiniz. Dəyişin indi çox asandır adlı videomu bunun üçün izləyə bilərsiniz. Dəyərləriniz sizi siz eləyən sistemlərdir. Hər biriniz çox dəyərlisiniz. Görüşənədək. we you